gördük. TV8'in canlı efirindeyik. Bugün müzakirə edəcəyimiz məsələlər Azərbaycanda insan haqlarıdır. Qonağımız isə hüquq müdafiəçisi Samirə Ağayevadır. Xoş gördük Samirə xanım. Salam, salam Zəhra xanım, xoş gördük. Samirə xanım, Prezident İlham Əliyevin son ötən günlərdə imzaladığı əfv sərəncamına əsasən 800 nəfər məhbus azadlığa çıxdı. Azadlığa çıxmayan məhbusların ailələri bimənalı olaraq bu əfv sərəncamını qəbul eləmədilər və öz etirazlarını bildirdilər. Sizcə belə olan halda hansı məhbuslar azadlığa çıxmalıydı? Əslində bilirsiniz, əfv olunmaq hüququ hər kəsin hüququdur. O cümlədən qeyri-siyasi məhbus şəxslərində. Bu dəfə 800 nəfərə yaxın məhbus azad olundu və bildiyiniz qədər onlardan cəmi bir nəfər Əli Əliyev azadlığa çıxdı. Yəni Əli Əliyev də siyasi məhbus siyahısına daxil olan şəxslərdən idi. Digər məhbuslar azad olunmayıb və əlbəttə ki, bu təbiidir ki, yaxınları, qohumları bu əfv sərəncamını ədalətli hesab eləməyiblər. Əslində, əlbəttə ki, siyasi məhbus siyahısı çox böyükdür bizdə, 180 nəfərə yaxındır və son kütləvi həbslər, inanclı insanların kütləvi həbsləri bu siyahını daha da artıracaq. Yəni, 182 nəfər bu aprel ayına qədər olan siyahıdır. Amma siyahı yeniləcək və yeni həbsdə olan şəxslər də əlavə olunacaq. Yəni, bu bilirsiniz ki, əfv sərəncamını ölkənin başçısı imza edir və bu sadəcə onun siyasi iradəsidir. Yəni, onun siyasi iradəsi olmadan heç bir məhbus oradan çıxa bilməz əfv sərəncamına görə, yəni qanuna görə. Və anlaşılandı ki, bu əfv fərmanı da bizə uyğun gəlmədi, yəni bizə sərf eləmədi belə deyək ki, bu şəkildə. Amma inanırsınız, hər dəfə əfv fərmanı imzalananda ailələr narazıçılıq bildirirlər. Ailələr, yəni kimsə çıxır, sevinir, kimsə bəzi məhbuslar orada qalır və bizim yəni kifayət qədər uzun cəza, yəni çox sərt cəzaya cəzanı alan məhbuslar var. Tutalım ki, Müsəlman Birliyi Hərəkatının sədri Talib bəy, Bağırzadə, Abbas Hüseyndi və digərləri. Onlardan başqa da bu siyahıda ömürlük cəzasına məhkum olanlar da var. Onlar da 30 ilə yaxın cəzasını çəkirlər, amma əfv olunmurlar. Yəni, hansı kriteriyalar nəzərə alınmalıdır? Nə ilə bağlı? Məhbusların azadlığı, bəli, əfv fərmanı ilə bağlı hansı kriteriyalar nəzərə alınmalıdır? Əslində, orada elə bir kriteriya yoxdur, o sadəcə prezidentin səlahiyyətidir və prezident istəsə qatil də olar, yəni cinayətkar da olar, onu oradan yəni azad edə bilər. Azadlığa çıxanların siyasında yeni klinikanın rəhbəri və nazirin mavini də var idi. Və sizcə belə olan halda hökumət onları niyə həbs edib daha sonra, qısa cəza çəkmə müddətindən sonra yenidən azadlığa buraxdı? Bilirsiniz, burada bir mənalı şəkildə mən cavab verə bilmərəm. Çünki bizim hökumətin davranışı və hərəkətləri məntiqə uyğun deyil və hər hansı bir məntiqdən söhbət gedə bilməz bu halda. Yəni, mənim düşüncələrimə görə hər hansı bir qanunsuzluq baş verirsə və kimsə həbsə düşürsə, bu klinikanın rəhbəri ya digərləri və ondan sonra azad olunursa, məncə bunu göstərmək istəyirlər ki, ölkədə qanun var və kimsə qanunu pozubsa həbsə düşəcək və bir müddət sonra azadlığa çıxa bilər.
Yəni məncə bu bunun da göstəricisidir, amma dəqiq yəni kimsə onu deyə bilməz, çünki yəni məntiqsiz davranış hər zaman var bizim hökumətimiz. Məncə də. Dostlar, canlı yayımımızı bəyənməyi unutmayın. Bir dənə sual daha ünvanlayayım Samirə xanım. Bizim ölkədə siyasi məhbus anlayışı deyilən bir anlayış var. Hansı ki, siyasi motivlərə görə həbs olunan insanlar. Bəzən hüquq müdafiəçilərimiz elə insanlara dəstək vermir. Və necə deyim, misal üçün son vaxtlar, yəni daha öncələr gündəmdə olan Ata Abdullayev həbs olunduğu zaman 20 məhkəmə prosesi keçirildi və heç bir dəlil, sübut olmadığı halda o da həbs olundu. Sizcə onu da siyasi məhbus hesab etmək olarmı? Və yaxud da onun həbsinin də siyasi motivli olduğunu deyə bilərikmi? Siyasi məhbus anlayışı, yəni anlayışı ATƏT-in 1900 nömrəli 2012-ci il tarixli qətnaməsində əks olunub və həmin qətnaməyə görə qətnamədə dəqiq kriteriyalar göstərilir. Hansı kriteriyalara əsasən həmin şəxs, tutulan şəxs, siyasi məhbus ola bilər. Məsələn, iki növ, iki kateqoriyada olan siyasi məhbuslar var. Birincisi, insan haqları uğrunda mübarizə aparanlar, yəni bu siyasi fəaliyyətinlə, jurnalist fəaliyyətinlə, bloger fəaliyyətinlə və digər fəaliyyətlərlə məşğul olan adamlar. Və ikincisi, həbsləri qanun pozuntularla müşahidə olunan məhkəmələr. Yəni, bu da bir növ siyasi məhbusdur. Sadəcə olaraq ölkədə qanun işləmir deyə onlar qanunsuzluqla üzləşirlər və bu halda da siyasi məhbus hesab oluna bilərlər. Ata Abdullayev siyasi məhbus siyahısına daxil olan şəxslərdən deyildi. Yəni, hüquq müdafiəçilər bu kriteriyalara görə, bu kriteriyalar əsasən onu siyasi məhbus hesab eləməyiblər. Və nəticədə, yəni, o azadlığa çıxdı. Amma sosial şəbəkələrdə bir çox insanlar müzakirə eləyirdi ki, o müəyyən məmurlar tərəfindən həbs olunub. Yəni, bəs sizcə... Bəli, bizdə, yəni, Azərbaycanda belə bir praktika var. Hər hansı bir qruplaşmalar öz hesablarını elə bir hesablayanda, yəni, onlar hər hansı bir şəxsin həbsə düşməsi də şansı olur. Amma bu halda, yəni, Ata Abdullayev siyasi məhbusu hesab olunmayıb, yəni, ona görə ondan bir söz deyə bilməyəcəm. Son vaxtlar bəzi blogerlərin Avropadan Azərbaycana gətirilməsi də müzakirə mövzusudur. Bəs sizcə onların Avropadan Azərbaycana gətirilməsi beynəlxalq aləmdə necə qarşılanır və digər ölkənin praktikasında varmı ki, hansısa bir aktivisti zorla ölkəyə yenidən göndərsinlər? Belə deyim, ən çox deportasiya olunan, deportasiya edilən ölkə Almaniya Respublikasıdır və gördüyünüz kimi, bildiyiniz kimi 8 nəfər siyasi fəaliyyətlə məşğul olan şəxslər Bakıya göndərilib, deportasiya olunub və həmin şəxslər həbslə üzləşiblər. Düzdür, sonra biri azadlığa çıxdı, Ziya İbrahimov azadlıqdadır artıq, amma digərləri hələ ki yəni siyasi məhbus həyatını yaşayırlar və hazırda da məhkəmə prosesi gedən Samir Aşurovun prosesi də var. Hələ düzdür, caza verilməyib, amma prosesi çox uzanıb və çox güman ki, yəni aydın məsələdir ki, ona da bir sərt bir cəza verəcəklər. Əslində dünya, yəni beynəlxalq arenada bunu hamı bilir. Çünki beynəlxalq təşkilatlar, hüquq müdafiə təşkilatları, hüquq müdafiəçilər, yəni şəxsdən bu barədə kifayət qədər məlumatları verirlər və məsələn Almaniya hökuməti, Almaniya məhkəmələri bu barədə bilirlər və onları çox gözəl məlumatlandırıblar. Sadəcə olaraq bizim yəni bildiyiniz qədər readmissiya haqqında bir sazişi var və həmin sazişə görə
hər hansı Avropa ölkəsində oturumu almayan şəxslər bu sazişə görə deportasiya olunurlar və həmin sazişə görə də bu şəxslər də deportasiya olunur. İndi blogerlər də məsələn burada Almaniyada ya hardasa başqa Avropa ölkəsində yaşayan blogerlər və deportasiya olunsa onlar eyni problemlərlə rastlaşacaqlar. Və mən düşünürəm ki, bu 8 nəfərdən sonra, yəni deportasiya olunan siyasi fəaliyyətlə məşğul olan insanların həbsindən sonra ola bilsin ki, bu deportal dayandırılacaq. Ola bilsin. Çünki artıq bu məlumatlar var və bütün strukturlar, bütün dövlət orqanları bu barədə məlumatlıdırlar. Sizcə 10 il öncə insan haqları necə idi? 10 il, 20 il öncə və indi necədir? Düzəliş varmı, irəliləyiş varmı, yoxsa getdikcə daha da bərbad vəziyyət hal alır? Biz məsələn 93-cü, 95-ci illəri götürsək, həmin zaman 700 nəfərdən artıq siyasi məhbus var idi siyahıda. Amma həmin dövr çox çətin dövr idi. Bu elə bir keçid dövrü idi. 92-93 və yeni hakimiyyət, yəni Heydər Əliyevin hakimiyyəti gəlib və həmin dövrdə 700 nəfərdən artıq siyasi məhbus var idi. Əlbəttə ki, o vaxta baxanda və indiki vaxtına baxanda 100 neçə nəfərsə, əlbəttə ki, dəyişiklik var, amma bu o demək deyil ki, bu problem həll olundu. Yəni, biz indi siyahıya baxıb deyə bilmərik ki, o zaman 700 nəfər idi, bu zaman 100 nəfər idi, indi daha yaxşıdır vəziyyət insan haqları ilə bağlı. Biz onu deyə bilmərik. Çünki zaman tamam başqa zamanıydı. Amma indi, məsələn, o kütləvi həbslər olur. Yəni, Nardaran hadisələri baş vermişdi, Gəncə hadisələri baş vermişdi, kifayət qədər insan həbs olunub. Ondan sonra Tərtər hadisələri baş vermişdi və siz özünüz bilirsiniz, yəni nə qədər adam həbs olunmuşdu, nə qədər adam öldürülmüşdü, yəni qanunsuz, məhkəməsiz. Bu hadisələr baş verir və son kütləvi həbslər 400 nəfərdən artıq inanclı həbslərin, inanclı şəxslərin həbsi baş verdi ölkədə. Amma yəni yenə həqiqətən yəni bu çox dəhşətli bir şeydir. Bir ölkədə, bir müsəlman ölkəsində belə deyək, inanclı insanların yəni toplum şəkildə həbs olunması və onların da əksəriyyəti sadə insanlardır. Yəni malarlıqla məşğul olan insan, hər hansı bir kiçik bizneslə məşğul olan insanlar, onların içərisində Nardaran məhbusları da var, onların içərisində Gəncə məhbusları da var, onlar artıq bir neçə dəfə həbs olunan şəxslərdir. Yəni, dəhşətli şəkildə qanun pozuntular baş verir. İnsan haqları pozulur və indi hal-hazırda həmin siyahıya əsasən 6 nəfər bloger həbsdədir. Yəni, hələ ki, Bəhtiyar Hacıyevin taliyi məlum deyil. Hələ ki, Polad Aslanovun taliyi məlum deyil. Ondan başqa Rəşad Ramazanov var, bir neçə dəfə həbs olunan blogerlərdəndir. Yəni, hələ ki, məlum deyil, yəni onların aqidəsinə necə olacaq? Buraxılacaqlar, buraxmalayacaqlar. Yəni, ben deyə bilmərəm ki, hər hansısa müsbət dəyişiklik baş verdi. Xeyr, elə bir şey biz görmürük. Yəni, məhkəmələr necə sifarişli qərarları qəbul edirdilər, elə də qərar qəbul edirlər. Necə sifarişli məhkəmələr siyasi məhbusları məhkəmələrə, həbslərə göndərirdi, elə də göndərirlər. Yəni, hər hansı bir pozitiv yönümdə olan addımları mən görmürəm. Və biz görə də bilmərik əslində, çünki İlham Əliyevin hakimiyyəti 2003-cü ildə yarandı və elə deyək, yəni İlham Əliyev qanla gəldi, qanla da davam eləyir öz rəhbərliyini. Yəni 2003-cü ildə azadlıq meydanında baş verən hadisələr yadımızdadır. Yəni necə o zaman insanları əziblər, yəni döyüblər, öldürüblər. Həmin xətt indi də davam edir, sadəcə başqa variantlarda.
Ümumiyyətlə, Avropadan Azərbaycana məcburi köçkün statusu almağa gələn azərbaycanlılardan başqa hansı ölkənin vətəndaşları da var? Avropa ölkələrinə. Aha, bəli, qaçqınlıq statusu ilə gələnlər Azərbaycandan başqa hansı ölkənin vətəndaşları var? Yoxsa azərbaycanlılar daha böyük bir kütlədirlərmi? Azərbaycanlılardan başqa siyasi oturumu almaq istəyən şəxslər əsasən son vaxtlar Belarusiyadan gəlir. Çünki Belarusiyada siz də bildiyiniz qədər 2-3 il qabaq bu hadisələr, yəni kütləvi etirazlar baş vermişdi və ondan sonra bir kifayət qədər adam gəlib Avropa ölkələrinə oturum almaq üçün, çünki təhlükə var idi, həbslər var idi və s. Yəni siyasi məsələlərə görə Belarusiyadan məsələn şəxslər çoxdur, bura gələn şəxslər çoxdur. Ondan başqa İraq vətəndaşları var. İraq vətəndaşları çoxdur kifayət qədər, çünki orada həm elə bir vəziyyət yaranıb ki, orada deportasiya olunmurlar. Yəni onlar bura gəlirlər və burada qalırlar, deportasiya da olunmurlar. Yəni İraq vətəndaşlarını mən daha çox görürəm. Sonra Ukrayna vətəndaşları da müharibə ilə bağlı, Suriya vətəndaşları da, onlar da humanitar oturumu almaq istəyən şəxslərdir. Bəziləri siyasi oturumu almaq istəyənlərdir. Afqanistandır, çünki bildiyiniz qədər orada da vəziyyət, durum çox acınacaqlıdır, yəni çətin. Və Afqanistan vətəndaşları da çoxdur və Almaniya, Afqanistan vətəndaşları məsələn Almaniyaya uzun müddət gəlirlər. Onlar yəni toplum şəkildə, yəni bir hardasa bir 10 il bundan qabaq bir partiya gəldi. Ondan sonra başqa bir hissə gəldi. İndi də davam olunur, yəni bu axın. Sonuncu sualımı sizə ünvanlayacağım. Bəs sizcə Azərbaycan uzaqdan sizin üçün necə görünür? Avropada yaşamaq və Azərbaycan nələri fərqlidir? Mən həqiqətən, əlbəttə ki, mən bütün hadisələri izləyirəm və nələr mənim gücümdədir onları eləməyə çalışıram. Yəni, xüsusən də siyasi məhbuslarla bağlı işlər gedir. Məhkəmə monitorinqləri keçirilir və digər məsələlər müzakirə olunur, siyasi məhbus siyahları müzakirə olunur filan. Yəni, bu işlər görünür. Deyim ki, kənardan Azərbaycanı görmək, belə deyim, insan üçün çox ağırdır. Çünki orada deyilsən, düzdür, o adam orada olanda da elədiyini eləyir, amma çətindir, çünki təhlükə falan var, təhdid falan var. Amma uzaqda olanda daha da çətindir adama. Çünki bəzən, məsələn, düşünürsən ki, ora gedib nəsə, məsələn, tələb etmək olur, bura gedib nəsə tələb etmək olur, amma məsafə var deyə bunu edə bilmirsən və yəni çətin durumda qalırsan. Amma əlbəttə ki, yəni yaxşı görünmür və məsələn, Avropalılar onu çox yaxşı bilirlər. Bütün, yəni, Azərbaycanda olan pozuntuları, insan haqlarının pozuntuları, əlbəttə ki, onların məlumatları var. Onlar da hər zaman, yəni, öz hesabatlarına bu məlumatları salırlar. Yəni, necə deyim, yaxşı görünmür, belə deyim. Yaxşı görünmür və adamın ürəyi ağrıyır ki, niyə axı bu cür gözəl ölkə, hər şey olan ölkə, xalqı gözəl ölkə bu cür pis görünür, yəni kənardan. Niyə axı pis görünməlidir? Bizdə hər şey var, yəni insanları xoşbəxt etmək üçün hər şey var, amma hakimiyyət bunu istəmir. Hakimiyyət bunu istəmir və insanlar yəni acı durumda qalırlar. Çox sağ olun, Səmirə xanım. Təşəkkür edirəm. Çox sağ olun.
Dostlar, bizim bugünkü qonağımız hüquq müdafiəçisi Samirə Ağayeva idi. Samirə xanımla Azərbaycandakı insan hüquqlarını və son günlər imzalanan əfsərəncamını müzakirə etdik. Bizi izləməyə davam edin, kanalımıza abunə olub, rəy qismində öz fikir və təkliflərinizi yazıb, videonunuzu da bəyənməyi unutmayın. Çox sağ olun. Sağ olun.